Salam dostlar, bugün 57-ci ölkəmə üz tuturam. Hara desəz, Kiprə. Və şimali, cənubi Kipri ikisini birlikdə gəzmək qərarı aldım. Afinadan biletimi alıb Kiprə yola düşdüm. Kiprdə başıma nələr gəldi, izləyin. Biletimi Kipr hava yolları ilə Afina Narnaka üzərindən aldım 48 avroya. Larnaka dəniz sahilində yerləşən gözəl bir liman şəhəridir, lakin Yunan adalarından təzə gəldiyim üçün məni daha çox tarixi yerlər, yəni Nikosiya maraqlandırırdı. Deməli, Kiprə gəlmə qərarın nə qədər macəralıydısa, bura gəlişimdə o qədər macəralı keçdi. Yunanıstandaykən buradan ucuz biletlər var idi Afinadan. Dedim, ondan keçim. İnternetdə baxdım, araşdırdım və multi Schengen vizası ilə rahat keçə bilərsən dedilər. Bir səyahətçim eləyər, risk alar. Risk aldım, gəldim, biletimi aldım. Afinada yoxlayıb eləmədilər. Online check-in eləmişdim. Boardingimi vurdum. Həm aeroport, həm də təyyariyə keçdim. Kipr aeroportunda indim və pasport kontrola gəldim. Adam, sürpriz. Sizin Kipr vizanız olmalıydı. Sizi hava yolları reisə buraxmamalıydı. Baxmayıblar. Azərbaycan və Türkiyə vətəndaşları Şengenlə girə bilmir. Türklərin girə bilmədiyini bilirdim də, amma Azərbaycana da aid olduğunu bilmirdim. Sorğu sual elədilər. Dönüş, geri dönüş biletini soruşdular. Dingim var idi. Onu görsətdim. Fikirlərin arxadan geri dönəcəm. Otellərimə baxdılar. Da deyir ki, bəs bizim ölkələrimiz arasında siyasi gərginlik var. Ona görə, yəni, sizə də aiddir bu. Mən də deyirəm ki, o, bizim ölkələrimiz arasında siyasi gərginlik yoxdur. Axı, nə siyasi gərginliyimiz var? Nəsə, bir xeyli danışdıqdan sonra pasportuma baxdılar, vizalarıma baxdılar, biraz araşdırdılar. Gəldilər, dedilər ki, sizə on arrival, yəni qapıda viza verəcəyik. 35 avro ödəməlisiniz. Ödəyəsinizmi? Mən dedim, problem yoxdur, ödəyərəm, zaten gəlmişəm buraları gəzməyə. Beləcə vizamı aldım, Kipr vizasından daxil oldum. Vizamı alan kimi çıxdım, Larnaka aeroportundan shuttle basa mindim və üst tutdum Nikosiyaya. Burada shuttle baslar 8 euroya sizi Nikosiyaya çatdıracaq və təxmini hər saatda var, yalnız gecə yarısından başqa. Kiprə düşəndə ilk təəccübləndiyim bunlarda da hərəkət qaydı. Tərsinə, ingilislərdə olduğu kimi olması oldu. Bəli dostlar, Nikosiyaya çatdım, çox yorulmuşdum, dedim biraz durum dincəlim. Bir də baxsam nə, Erməni Kipr dostluq parkındayam. Əvvəl dedim ki, durum gedim, sonra dedim cəhənnəmə, elə onların acığına oturub dincələcəm. Kipr'də gəldim, Next Hostel-də qalıram. Belə dörtlü qadın otaqları var, yəni siz bunu seçə bilirsiniz hostellərdə. Burada mənim yerim buradır, burada nə var, lampanız var, elektrik taxmaq üçün adaptınız var, təzə dəsmal, yataq verirlər. Bir də 11-ci şqaf zəmində kartlandı, açılır. Və burada belə əşyalarınızı yığmaq üçün yeriniz var. Hostelin ərazisidir. Deməli, burada iki dənə belə hamam tualet var. Kuklası var. Çay, kofe içə bilirsiniz. Eyni zamanda yemək falan da edə bilərsiniz burada. Bir də böyük bir də parkım var. Kiprin paytaxtı Nikosiyadayam və arxamda Tripoli divarları yaxud da ki Venesiya divarları adlanan şəhərin ən tarix abidələrindən biridir. Orta əsrlərdə salınıb, sonradan Venesiya buranı tutduğu zaman 16-cı əsrlərdə
yenidən bərpa edilib. Hazırda ən böyük turistik məkanlardan biridir. Nikosiya paytaxt olaraq ilk dəfə 10-cu əsrdə çəkilir və sonradan Venesiyanı buranı işğal edərkən yəndən adanın paytaxt şəhəri olmuşdur və bu qala divarları da həmin dönəm yenidən inşa edilmişdir. Sonradan Osmanlı dönəmi başlayır, 3 əsrə yaxın Osmanlı dönəmi. Zamanında bura Osmanlı elementləri də əlavə edilib. Daha sonra 1878-ci ildə adanı Britaniyalılar tutur və həmin dönəmdə də Nikosiya yenə paytaxt olaraq qalır və ilk dəfə olaraq qala divarlarından kənara artıq çıxır, böyüyür. Düşünürdüm ki, Küpürdə əsas insanlar, yəni buradakılar Yunanlar olacaqlar, Yunan tərəfdə. Amma 10 nəfərdən biri Yunandır burada. Demək olar ki, əksəri miqrantlardır və həm Afrikadan, həm Asiyadan olan Hindistan, Pakistan, Çin, Vietnam, Afrikadan Nigeriya və s. Yəni, çoxlu miqrant görmək olur. Şəhərdə Yunandan çox Venesiya havasını hiss eləmək olur. Evlər İtalyan tərzindədir. İtaliyadan və Yunanistandan sonra Küprün qiymətləri daha ucuzdur. Toyox sipariş vermişəm və 14 euro cəmi. Sokları da 3 euroya 5 euro tutulmuş. Yaşay canlı musiqi gedən bir məkandır. Yəni, burada bu qiymətə çıxar. Nikosiyanın tam mərkəzidir və 1974-cü ildə tam Nikosiyanın mərkəzi kilsəyə bölünübdür və Avropanın ən son bölünmüş paytaxt şəhərlərindən biridir Nikosiya. Şəkildə gördüyünüz kimi parçalanmışdır Kipir, yaşıl xətlə BMT qoşunları yerləşdirilib, sarı hissə türklərin, boz hissə isə Yunanların yaşadığı yerdir. Hazırda qırmızı hissə isə Britaniya qoşunlarının olduğu yerdir. Arxamda Yunan tərəfindən Kipir tərəfinə keçiddir, düz mərkəzi küçənin arxasında. Bu Lidoya küçəsidir, bizim Targovu kimi. Onun bitişində polis mərkəqəsidir, kontroldu nəzarətdir ki, digər tərəfə keçirsən. Və arxamda da həmin o məşhur peace sign, yəni sülh yazısı olan yerdir ki, Birləşmiş Millətlərin qoşunları buffer zona yaradıblar və həmin o buffer zona ilə şəhər boyu hərəkət eləmək olur. Və burada sərhəddin tam boyu ilə, yəni buffer zonadır. Buradan o tərəfə artıq Türk Küpürü başlayır. Və buradan həmin o məntəqəni daha aydın görmək olur. Həmin məşhur pis yazısı. Yarıya bölünmüş şəhərlərdən biri daha. Çox maraqlıdır, yuxarıda yaşayış yoxdur.
Və tarixi binalar ikiyə bölünür. Maraqlı məqamlardan biri həm Yunan tərəfində yaşayanlar, qeydiyyatı olanlar, həm Türk tərəfində yaşayan, qeydiyyatı olan şəxslər iki tərəfə də rahat şəkildə gömrük nöqtəsindən keçməklə rahat şəkildə gedib gələ bilirlər. Yəni, həm Türk əsillilər, həm Yunan əsillilər. Ancaq Türk vətəndaşları multişengenli olsa belə, onlar Yunan Kiprinə keçə bilmirlər. Bura keçmək üçün yalnız onlara Kipr vizası lazımdır. Eyni şey Azərbaycan vətəndaşları üçün də keçərlidir. Digər ölkənin vətəndaşlarında isə qarışıqdır. Yəni, həm viza tələb olunan var, həm olunmayan var. Kiprdə həyat demək olar ki, 8-9-dan sonra canlanır. Çünki günorta çox istəyir. O qədər istəyirdi ki, mən belə çıxıb gəzə bilmədim şəhəri. Axşam 8-dən sonra çıxdım gəzməyə. Nəfəs almaq mümkün deyildi. Yəni, o dərəcə. Əvvəlcədən onu deyim ki, Nikosiyanın Yunan tərəfində, Türk tərəfindən fərqli olaraq gecə saat 8-dən sonra canlanma olur və hər tərəfdə əyləncə, insanlar, restoranlar açıq. Burada Nikosiyanın məşhur Efteriya meydanıdır. Bir tərəf qədim şəhərdir. İsa yeni tikirlərdir. Kiprlə bağlı təəssüratlarıma gəlsək, yəni Nikosiyanı xüsusən, belə çox fərqli hisslər yaşadım, yəni şəhərin ikiyə bölünməsi, tarixi falan, yəni şey deyil, satıcı deyil, belə divarlar falan. Şəhər daha çox Maltaya oxşatdım, qarışıqdır hər yer. Amma belə bir dəfə üçün gəlib görməyə dəyər. İkinci dəfə gələcəm mi? Bilmirəm. İndi gedirəm Türk tərəfinə. Görək orada necə olacaq keçiddə. 15 günlük Kipr vizam var. Əslində deyilənə görə, yəni burada yaşayanlardan Kipr vizam varsa, o tərəfə keçib geridə qayda bilirəm. Səhətdə pasportumu verdim. Baxdılar, vizama çoka düşdülər. Larnaka aeroportunda almışsan, dedim ki, bəli. Soruşdular, nə vaxt çıxacaqsan, dedim, 6-sı. Bir də okuyum. Və keçdik Türk tərəfinə. Daha Türk tərəfində də baxdılar. 10 günlük dedilər. Neçə gün istəyirsən, dedim, 4 gün, yəni 10 günlük verdilər. Keçdik, artıq Türk tərəfindəyik. Rahat. Əgər Kipr vizanız varsa, bu tərəfə rahat keçib gələ bilirsiniz Azərbaycan vətəndaşları. Multişengenlə qoymayacaqlar.